Salam dəyərli izləyicilər, yenə mən Ehtinass olaraq hal-hazırda sizlər üçün 160-ın kanesindən 200 metr məsafədə dostlar 2 sotun içində 4 otaqlı 56 minlik evimizin çəkilişindəyik. Həqiqətən də çox gözəl bir evdir. Həyətinə bir maşın rahat yerləşir. Evimizin hal-hazırda işığı var, artizan suyu var, qazı yoxdur. Qazda istəyən olsa qiymətdə razılaşmaq olar, istəyən olsa razılaşıb qoyub verə bilərik. Allah alan da satan da xeyir versin. Bu evdən 4 dənədir dostlar. 2 qardaşa, 2 bacıya, 2 qohuma qismət olan bir evlərdir. Gedək evlə inşallah sizi tanış edək. Ya Allah, daxil olduqda girişdə geniş bir koridor bizi qarşılayır ilk öncə. Dostlar, belə bir gözəl mətbəx səsi mövcuddur. Gördüyünüz kimi həqiqətən çox gözəl bir evdir. Belə bir uşaq otağı mövcuddur. Dostlar, bu hissədə yerləşir ikinci geniş bir yataq otağı və bu hissədə yerləşir sanitar qovşaq hissəsi və belə bir üçüncü geniş yataq otağı və sonda isə geniş, ideal, möhtəşəm zalımız. Allah alana da, satana da xeyir versin, tələsin. Qiymətə ev istəyənlərin nəzərinə əla evdir, həqiqətən də 56-ya dəyər.